Qətiyyən məsləhət görmürəm. Möhtəşəm nəticəsi var. 100% təsirini görəcəksiniz. Sevdiyin insanın bir gün ərzində beyninlə düşüncələrinə sahib olacaqsan. 7 gün ərzində səni bütün günü düşünüb arzulayacaq, səninlə nəfəs almağa çalışacaq. 9 gün ərzində isə sevgisini etiraf edib və sənə doğru barışığı, addımı aktivləşdirəcək. Mütləq diqqətlə qulaq asırsınız. Yəni bundan zarafat etmək olmaz. Nə edirsiniz? Sağ əlinizin içərisinə, burada gördüyünüz kimi sağ əlinizin içərisinə kuruq çəkirsiniz, yaşıl flomaster və yaxud da yaşıl qələmlə etməyiniz daha yaxşıdır. Kuruq çəkirsiniz, kuruq çəkdikdən sonra kvadrat çəkirsiniz. Kvadrat çəkdikdən sonra mərkəzinə nöqtə qoyursunuz. Yuxarı hissəsinə həmin insanın adını yazdıqdan sonra üç bucaq alırsınız və deyirsiniz adını 7 dəfə təkrarlayırsınız. Mütləq bir şəkildə səni özümə doğru bağlayıram. Beyin olaraq, düşüncə olaraq, ən sonda qəlb olaraq asılı saxlayıram. Beynim mənim, qəlbim mənim. Ruhsal olaraq bədənində mənə bağlı olsun deyirsiniz. Sağ əlinizi bərk-bərk sıxırsınız və yatırsınız. 9 gün ərzində möcüzələr və onun sizə doğru asılılığını görəcəksiniz.